Səhiyyə Nazirliyi Novruz bayramında qeyri iş günləri ilə bağlı əhaliyə müraciət edib. Yaz mövsümü ilə əlaqədar insanların immunitet sistemində müəyyən təbii dəyişikliklər baş verir. Belə infeksiyaların yayılması insanların yoluxmasına və xəstələnmə hallarına səbəb olur. İlk növbədə hava damcı yolu ilə yayılan qrip və digər respirator virus infeksiyalarının yoluxma hallarına daha çox rast gəlinir. Həradəti yüksək olan, yuxarı tənəffüs yollarının zədələnməsi əlamətləri, yəni asqıraq, öskürək, buruna xma və ya burun tutulması, boğaz ağrısı müşahidə edilənlər təmasda olduğu digər şəxslə ləri yoluxdurmamaq üçün gigiyenik vasitələrdən istifadə etməlidirlər. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi qarşıdan gələn Novruz bayramı ilə əlaqədar, qeyri-iş və istirahət günlərində əhalinin sağlamlığının qorunması, yoluxma hallarının qarşısının alınması məqsədilə insanların sıx toplaşdığı məkanlarda tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə, ümumi gigiyena tələblərinə, hətta digər profilaktik qaydalara riayət olunmasını tövsiyə edir. Eyni zamanda ilin bu mövsümündə orqanizmin immun sisteminin gücləndirilməsi məqsədilə gündəlik qidalanma rejimində Vitamin və minerallarla zəngin məhsulların daxil edilməsi vacibdir. Unutmayaq ki, sağlamlığımız öz əlimizdədir. Hər bir vətəndaş sağlamlığına xüsusi həssaslıq və məsuliyyətlə yanaşmalı, özünü və ətrafdakıları infeksiyalara yoluxmadan qorumalıdır.